Avstriya seçməsinin və Bavariya klubunun futbolçusu David Alaba 1992-ci ilin 24 iyununda anadan olub. Atası Nigeriyalı, anası isə Filippinlidir. Kariyerasına müdafiəçi kimi başlasa da, hazırda yarım müdafiənin sol cinahında və mərkəzində mübarizə aparır. Sol ayağı daha işləydi. Alman azarkeşlər onu Bavariyanın yeni Lizarazyusu da adlandırırlar. Anası həkim, atası DJ olan Alaba futbolçu kariyerasına Asperin klubunda başlayır. 2008-ci ilin yazında isə Bavariyanın aşağı yaş qrupları komandasına dəvət olunur. Cəmi bir il sonra əsas komandada forma giymək şansı qazanır. 10 aprel 2010-cu ildə futbolçu Bavariyanın əsas heyətində debüt eləyir. Münhenlilərin Greuther Fürth'la Almanya kubokunda keçirdiyi qarşılaşmanın 59-cu dəqiqəsində Christian Lelli əvəz eləyən Alaba bir neçə dəqiqə sonra Frank Ribery'ə məhsuldar ötürmə verir. Bu gol komandaya qələbə qazandırır. Möhtəşəm startdan başqa, futbolçu Bavariyanın rəsmi maçlarda meydana çıxan ən gənc oyuncusu kimi də tarixə düşür. Onun bu ərəfədə cəmi 17 yaşı var idi. 6 mart tarixində isə Kölünlə keçirilən qarşılaşmada meydana çıxmaqla onun Bundesliga'da da debütü rəsmiləşir. Davidin Çempionlar Ligasındakı debütü Fiorentina ilə matça təsadüf eləyir. 2011-ci ildə Bavariya Alaba ilə müqaviləsini 2015-ci ilə qədər uzadır. Alaba Avstriyanın əsas millisində ilk dəfə 14 oktyabr 2009-cu ildə forma geyib. Fransa ilə keçirilən matçda o Christian Fuchs'u əvəz elədi. Alaba bu startla Avstriya forması ilə matça çıxan ən gənc oyuncu kimi də tarixə düşdü. Dünya futbolunun ən gənc ulduzlarından sayılan Alaba'nın transfer qiyməti 22 milyon avrodur. 2011 və 2012-ci illərdə Avstriyada ilin oyuncusu seçilib. Bavariya ilə Almanya çempionluğu qazanan Alaba'nın uğurları sırasında Almanya Kuboku və Çempionlar Ligasının finalçısı statusları var. O, Bavariya ilə UEFA Super Kubokunu da əldə eləyib. Alaba'nın hələlik ən böyük uğuru ötən yay Bavariya ilə Çempionlar Ligasının qalibi olmasıdır.